Bakıda Avropa və Mərkəzi Asiyada qida standartlarının təkmilləşdirilməsi və kodeksin fəaliyyətində iştirakın genişləndirilməsi mövzusunda beynəlxalq tədbir işə başlayıb. Toplantı ilə bağlı daha ətraflı məlumatı əməkdaşımız Mahmud Rövşənoğlu verəcək. Salam Mahmud, buyur, səni eşidirik. Hər vaxtınız xeyir olsun Elbrus. Azərbaycan 2 günlük beynəlxalq konfransa ev sahibliyi edir və əsas məqsəd Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin yaradılmasının 5 illiyi, eyni zamanda Codex Alimentarius'un 60 illiyini qeyd etməkdir və bu əlamətdar tədbirə 15-ə yaxın ölkədən 60-a yaxın beynəlxalq iştirakçı, nüfuzlu beynəlxalq təşkilatlardan olan nümayəndələr qatılıb, eyni zamanda BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, Ümumdünya Səhiyyə Təşkilatı, Ümumdünya Ticaret Təşkilatı və Avropa Komissiyası və digər təşkilatlardan olan nümayəndələr iştirak edir və qida standartları müzakirə olunur. Hazırda bizimlə birgə canlı bağlantıda Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sektor müdürü Ramazan Nəbiyevdir və o bizə Azərbaycanda qida və yem sahəsində bu müvafiq qanunvericiliyin beynəlxalq standartlara uyğunlaşdırılması ilə bağlı Milli Kodeksin formalaşdırılması istiqamətində görülən işlərlə bağlı məlumat verəcək. Hər vaxtınız xeyir olsun Ramazan müəllim və istərdik ki, bu Milli Kodeksin formalaşdırılması sahəsində hansı tədbirlər görülüb, bununla bağlı məlumat verəsiniz. Bəli, təşəkkür edirəm. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, eyni zamanda Ümumdünya Səhiyyə Təşkilatının birgə təşkil etdiyi Kodeks Alimentarius Komissiyasının fəaliyyətindən artıq bu il 60 il ötür və bu 60 illik yubileylə bağlı ölkəmizdə sizin də qeyd etdiyiniz kimi hal-hazırda yüksək səviyyəli bir tədbir həyata keçirilir. Bildiyiniz kimi bu komissiyanın əsas mandatı ən son elmi yeniliklərə əsaslanan və qida məhsulları ilə bağlı normaları, qaydaları müəyyənləşdirməkdir. Bu sənədləri hazırlamaqdır və bütün bu 60 illik keçən dövr ərzindəki fəaliyyətdən irəli gələk, Kodeks Alimentarius Komissiyasının hazırladığı normalar, bütün bu fəaliyyəti dünyada insanların təhlükəsiz qida ilə təmin olunması istiqamətində, eyni zamanda ədalətli ticarətin təmin olunması istiqamətində misilsiz rol oynamışdır. Azərbaycan Respublikası da 2011-ci ildən etibarən bu komissiyanın üzvləri siyahısına qoşularaq orada komissiyanın işində öz fəaliyyətinə başlamış və komissiyanın işinə öz töhfəsini verməyə həmin tarixdən etibarən başlamışdır. Elə xoş bir təsadüfdür ki, siz də qeyd etdiniz. Bu il həm də Qida Təhlükəsizliyi Agentliyinin 5 illik yubileyidir. Bildiyiniz kimi, ölkəmizdə son illərdə aparılan islahatlar çərçivəsində ölkəmizdə daha öncə mövcud olan multitipli idarə etmə sistemindən vahid idarə etmə sisteminə keçid alınaraq vahid səlahiyyətli orqan kimi Qida Təhlükəsizliyi Agentliyi yaranılmışdır və agentlik yaradıldığı tarixdə də elə agentliyin qarşısına qoyulan ən əsas hədəflərdən biri ölkəmizdə mövcud olan qida təhlükəsizliyi ilə bağlı, qida məhsulları ilə bağlı norma və qaydaların qabaqçıl beynəlxalq təcrübəyə elə Kodeks Alimentarius Komissiyasının sənədlərinə, standartlarına uyğunlaşdırılması olmuşdur və bu tarixdən etibarən də artıq bizim ölkə olaraq Kodeks Alimentarius Komissiyasının fəaliyyətindəki işindəki iştirakımız intensivləşdirilərək, ölkəmizdə əsaslı şəkildə bu harmonizasiya prosesi həyata keçirilərək qida məhsulları ilə bağlı norma və qaydalar beynəlxalq təcrübəyə uyğunlaşdırılmışdır. Bu, təbii ki, nə nəticə yaratmışdır? Bunun nəticəsi olmuşdur ki, ölkəmizdə qida təhlükəsinin təmin edilməsi istiqamətində ciddi töhfə vermişdir. Eyni zamanda insanlarımızın, vətəndaşlarımızın sağlamlığı qorunması istiqamətində və eyni şəkildə ölkəmizdə istehsal olunan məhsulların xarici bazarlara daha asan çıxış əldə etməsi nöqtəyi nəzərindən çox misilsiz töhfələr olmuşdur. Bundan sonraki dövrdə də bu proses davam edir və növbəti artıq bilirsiniz qida təhlükəsi haqqında qanun da qəbul olunub. Növbəti 5 illikdə də artıq biz bu standartlarımızın, normalarımızın qabaqçıl beynəlxalq təcrübəyə uyğunlaşdırılması ilə bağlı harmonizasiya prosesinin tamamlanmasını hədəfləyirik.